Naxçıvanda Əlahəddin Mümqoşun ordunun təşkilatçılığı ilə Ümumili Lider Heydər Əliyevin 100 illik yubileyi ilə əlaqədar yürüyüş təşkil edilib. Yürüyüş şəhərin Heydər Əliyev prospektində baş tutub. Yürüyüşdə Əlahəddin Mümqoşun ordunun hərbi qulluqçuları və Heydər Əliyev adına hərbi liseyin kursantları iştirak edib. İştirakçılar prospektlə Naxçıvan şəhərində yerləşən Heydər Əliyev sarayına qədər yürüyüş ediblər. Ceyhun Məmmədov, Əli Xudiyev, Şəms Quliyeva, APA TV.